Bərdə rayonunda yol qəzası baş verib. Ümid TV-nin Qarabağ bürosunun məlumatına görə hadisə Qaradəmirçi kəndində qeydə alınıb. Çağırışa gedən təcili yardım maşını VAZ-2107 markalı avtomobillə toqquşub. Nəticədə minik maşınında olan iki şəxs müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hadisənin baş vermə səbəbləri və yaralıların şəxsiyyəti dəqiqləşdirilir. Faktla bağlı araşdırma aparılır. Şamxaladı Gözalov, Hidayət Əhmədov, Ümid TV, Bərdə.